Salamlar için. Buyurun özür teklim edeyim. Namaz asılar. Zamanın neyle bağlı da problem? Neyle bağladışım bu dışı? Bak bu gördüğünüz bu mescit. Burada çok insanlar eziyet çekiyor. Benim özüm de. Öz elimin kabarını. Bak bu mescidi. İki başa saptırmışam. Her şeyi özünüz kadra alacaksınız. Göreceksiniz özünüz. Ben bir tane Cenab-ı İlham Aliyev prezidentimizden xahiş edirəm ki, bu mescidi fəaliyyətə gətirmək üçün bizə köməkliyə eləsin. Bu bir. İkinci qalanda bu Rəcəb Babaşov yaxşı Qazax şəhərinə göndərilib. Niyə Nə göndərdi bizə? Bəli, icra başçısı göndərilib bura. Neye göre bu mescidin sebebi neydi ki onu imkan vermirler ki bu mescidde biz faaliyet edek. Neye göre imkan vermirler? Sebep neydi? Ben yine üzümü tutup deyirim, Cenab-ı Prezident. Bu yollara böyle adamları göndermeyin. Neydi? Bütün taxıl sahalarını hamısını kartoşka əkib, özün üçün pul kazanır orada. Bu mescidi koymayayım ki, inşaba getirmeye. Böyle olmaz. Ben bu ellerimin kabarını bak size gösteririm. Bak bu da ellerimin kabarını bu mescidi içmişim. Neye şey, neye göre, ne məqsədə göre ki, hamısı organları, her dəqiqədə bir organları bura gönder. Her dəqiqədə bir organları bura gönder. Hansı organlar? Polisleri. Neye göre o dəqiqədə bir bura göndərir, gəhri Rəşad aparırlar, gəhri nə bilim kimisi aparırlar buradan. Olmaz belə şeyler. Neye lazımdır? Allah evi tikmişik. Əgər Allah varsa üstümüzdə, bu Allah evinə kömək edin. Qoyun inşaba geçsin. Nədir mənim o Allah evimin kümbəsini söküb töküblər yerə hamısını bərbəx vəziyyətə qoyublar. Hamısını deyə eləyənlər Rəzəb Babaşovdur bunu. Neye göre bunu edir? Nə ixtiyarı var ki, onu eləyir? Geçsin, kimsə evinin suyu kriçasını söylesin. Razı olarsınız, Cənab Prezident. Yox, olmazsınız. Elbette ki, Allah'ın evinin suyunu niyə şey sökür? Niyə görə sökür? Nədən sökür? Səbəb nədir? Əks halda nə olacaq? Əks halda heç nə. Mən bu günlər, Cənab Prezident, sənə müraciət edirəm. Bununla da sənə son sözümü deyirəm. Mən bu günləri kümbəsimi də qaldırıb qoyacam üstünə. Əzanımı da, əzan vaxtı, əzan çatan kimi əzanımı da verəcəm. Əgər bu qapıya, bu mescidə, bu mescidin ərazisində bir dənə polis iştirak etsə, şəxsən özümü öldürüb yandıracam burada. Bax, artıq dərəcədə, prezident, cənab prezident, səndən xahiş edirəm. Təcili sürətdə, mən 6 ildir bu mescidden uğraşıram. Hiçbir devlet memurları bir tanesi bana kömək eləmir. Xahiş edirəm, mən deyirəm. Bax, mən bu insan, mən bax bu qara fəhlə, bir qara usta, mən bir dindar insan. Mən deyirəm, bu günləri mən əzanımı verəcəm burada, mescidimi. Əgər bir dənə polis, memur, kimsə yaxınlaşsa bura, yəni şəxsən özümü öldürəcəm. Bu da sizin üçün devlətə çok bir ziyan olacaktı. Artık derecede, yine de seninle xahiş edirim, döne döne xahiş edirim. Dikkatli olun bu işe. Gelip bu mescide deyip dolaşmasınlar. Ben burada hiç kimi pozğunluğa çekmirəm. Yoldan çıxartmıram. İnsanları din vəziyyətinə, Allah yoluna getirirəm. Olmaz belə şeyler. Cənab Prezident, artık derecede sizden çok çok xahiş edirim. Mənim alım tərinlə bu mescid dikilib. Xahiş edirəm. Mənə köməkliyə elə. Qoymayın, mən mesciddə dinlərimi, aləmimi, elmi, obamı yığım. Burada hər bir şeyimi Allah yolunda yolumu davam edim. Çox sağ ol.